Ermənistan Silahlı Qüvvələri Baş Qərargah rəisi bugündən vəzifəsindən azad edilib. Bu barədə Ermənistanın baş naziri Nikol Paşinyanın Ermənistan hökumətinin saytında yayımlanan bəyanatında deyilir. Bəyanatda qeyd edilib ki, Ermənistan prezidenti bu məsələ ilə əlaqədar baş nazir tərəfindən təqdim olunan fərman layihəsini imzalamadığı və qanunla müəyyən edilmiş müddətdə Konstitusiya Məhkəməsinə müraciət etmədiyi üçün Qasparyan 10 mart tarixindən etibarən vəzifəsindən azad edilmiş sayılır. Qeyd edək ki, bir müddət əvvəl Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Qasparyan və ölkədəki bir çox generallar Baş nazir Nikol Paşinyanın istifası tələbi ilə bəyanat imzalamışdılar. Baş nazir Paşinyan bu bəyanatı hərbi çevrilişə cəhd sayaraq xalqı qanuni hakimiyyətin müdafiəsinə çağırmışdı.